Azərbaycan xalqının milli lideri Heydər Əliyev 1995-ci ildə Dahi Bəstəkar Üzeyir Hacıbəylinin anadan olduğu günü 18 sentyabrı Milli Musiqi Günü kimi qeyd olunması haqda fərman imzalayıb. Həmin tarixdən etibarən hər il sentyabrın 18-i ölkəmizdə Milli Musiqi Günü kimi qeyd olunur. Azərbaycan musiqi mədəniyyəti zəngin və çox əsrlik tarixə malikdir. Gəmi Qaya və Qobustan qayaüstü rəsimləri, eləcə də kitab-ı Dədə Qorqud dastanı xalqımızın qədim musiqi mədəniyyəti haqqında zəngin bilgi verir. Xalqımızın yaradıcılıq istedadını özündə əks etdirən milli musiqi nümunələrimiz, muğam və xalq mahnılarımız, aşıq musiqimiz min illərin sınağından keçərək bugünə gəlir. Bugün zəngin musiqimiz dünyada sevilə-sevilə dinlənilir, könülləri fəth edir. Həmçinin ölkəmizdə yüksək peşəkarlığı, orijinal musiqi üslubu ilə seçilən bəstəkarlıq məktəbi də formalaşıb. Azərbaycan bəstəkarlıq məktəbinin formalaşmasında Üzeyir Hacıbəylinin əvəzsiz xidmətləri olub. Üzeyir Hacıbəyli təkcə Azərbaycan professional musiqisinin banisi kimi deyil, həm də böyük alim, maarifçi, dramatur, publisist, pedagog və ictimai xadim kimi də Azərbaycan tarixində görkəmli yer tutur. Qədim tarixə malik olan Azərbaycan musiqi sənəti ötən əsrin 70-ci illərində yeni inkişaf mərhələsinə qədəm qoydu. Həmin dövrdə ulu öndər milli musiqimizin böyük simaları olan Üzeyir Hacıbəyli, Müslüm Maqamayev, Qara Qarayev, Fikrət Əmirov, Niyazi, Tofiq Quliyev və Arif Məlikov kimi dünya səviyyəli bəstəkarlarımızın yaradıcılığını yüksək qiymətləndirərək Azərbaycan musiqi mədəniyyətinin inkişafına böyük qayğı göstərmişdir. Korifey sənətkarlarımız Qara Qarayev, Fikrət Əmirov, Niyazi və Rəşid Beybudov bu dövrdə sosialist əmək qəhrəmanı adına layiq görülüblər. Ümummilli liderimiz ikinci dəfə siyasi hakimiyyətə qayıtdıqdan sonra da Azərbaycan musiqisinin inkişafına böyük qayğı göstərmiş, ixtisaslı musiqiçi kadrların hazırlanmasına xüsusi diqqət yetirmişdir. Bugün ölkəmizdə musiqi sənətinin inkişafı istiqamətində həyata keçirilən tədbirlər Prezident İlham Əliyev tərəfindən də uğurla davam etdirilir. Hər il ölkəmizdə yeni musiqi məktəbləri inşa olunur, konsert salonları təmir edilir və yenidən qurulur. Maddi texniki bazaları gücləndirilir. Milli musiqiçi kadrların yetişdirilməsi istiqamətində uğurlu layihələr həyata keçirilir. Son illər beynəlxalq səviyyəli musiqi festivallarının keçirilməsi ölkəmizdə musiqi mədəniyyətinin inkişafından xəbər verir. Bugün Azərbaycan musiqisi dünyanın qəbul etdiyi sənət nümunəsidir. Zaman dəyişir, zövqlər dəyişir, əsl musiqi isə əbədi yaşayır. Elçin Əsəd, Qafqaz TV üçün.